Sen olur orada ne danışırlar? Narahat olmuyor son. Kızımın vəziyyəti necədir? Narahat olmayın hanım. Həkim özü çıxıb sizə hər şeyi deyəcək. Əgər yenə bir şey olsa özümü öldürərəm. Sakitləşin Arzu xanım, sakitləşin. Nigar sizi bu vəziyyətdə görməsin. Sağalacaq o, narahat olun. Əlbəttə sağalacaq. Doktor, kızıma ne oldu? Halı birdən-birə niyə pisləşdi? Onun vəziyyətində belə hallar normaldır. Lakin sizi qorxutmaq istəmirəm. Beynindəki proses tezləşə bilər. Yəni, heç bir ümid yoxdur. Sakitləşin Arzu xanım. Biz belə vəziyyətdə nigarə kömək eləyə bilmərik. Əfruz xanım, Əfruz xanım, Əfruz xanım, nə oldu sizə? Əfruz xanım, Əfruz xanım, Əfruz xanım, nə oldu sizə? Əfruz xanım. Alın, için. Siz hələ buradasınız? Bu çayı içib qutarana qədər xoş bir xəbər eşidəcəksiniz. Sizin falçılığınız da var. Buna falçılık yok. İntuitsiya deyirlər. Görək sizin intuitsiyanıza güvənmək olar ya yox. İnanılmaz bir şey baş verib. Ananızın orqanizmi çox güclüymüş. Demək olar ki, qorxulu heç nə qalmayıb. Necə yəni? Sizi necə başa salım? Ananızın beynində yaranan bu xəstəlik dalğası yarandığı kimi geri çəkilməyə başlayıb. Düzdür, beyindir bu. Beyinlə zarafat etmək olmaz. Biz təkrarı müayinələr istəyəcəyik. Ancaq sizi təbrik edə bilərəm. Çox sağ olun, həkim. Sağ olun, sağ olun. Sağ olun. Oy, dalıqdım cəsə. Dedim axı, intuisiya. Bibi sizə qurban. Bura gəlin. Gəl bura, Tufan. Gəl bura. Tufan, tutub iki. Bunu heç vaxtı boynunuzdan çıxartmayın. Bu sizi atanızdan, ananızdan yadigardır. Bağışlayın bacım. Nişanlımız necə?
Onu xəstə-xəstə klinikada qoyub bura gəlməyi biz üçün yəqin səbəb var. Özü də böyük bir səbəb. Elə bilirəm ki, bura gəlməmin səbəbinin sizə heç bir dəxli yoxdur. Əlbəttə yoxdur. Amma mən də istəyərdim siz biləsiniz ki, mənim bura gəlməyimin səbəbi nədir? Məni bura gətirən heç vaxt görmədiyim bir gözəllikdir. Və o gözəlliyi əldə eləmək üçün hər şeyə hazıram. Hətta nişanlı ola-ola başqasını aldatmağa çalışan insanla da müharibə eləməyə hazıram. Müharibə eləmək üçün çox zəifsiz. Mən istədiyimə həmişə nail olmuşam. Səma mənliydi. Bəsirin! Nəyi belə bilmirsiniz siz, hə? Ağa, bir neçə saat bundan qabaq siz heç bir-birinizi tanımırdınız da. İndi nəyə alıb verə bilmirsiniz? İkiniz də mənə diqqətlə qulaq asın. Mənə nə düzün deməyə cəsarət edə bilmədiyi üçün yalan danışan biri, nə də atasının pulu ilə hər şey əldə eləməyə alışan biri lazım deyil. Mən sizin üçün oyuncaq deyiləm. İndi ikiniz də gedin buradan. Bu borcu səndə qoymayacaq. Tapdım səni, qardaşım. Tapdım. Bu qədər qardaş həsrətinə çəkdiyimə dəyərmiş, tufanım. İbimiz də sevinəcək. Neçə ildir sənin həsrətindən yaşayıram. Hər səhər səni tapmaq ümidi ilə oyandım, tufanım. Amma sonunda tapdım səni. O çəlimsiz, cılız tufan indi yaraşıqlı, güclü cavan olub, böyük adam olub. Xəstəxanada öyrəndim hər şeyi. Nişanlın da varmış. Mən səni tapmaq üçün nələrə dözdüm, nələrə qatlandım. Tufan. Qardaş həsrəti hər şeyə dəyərmiş. Tufanım. Aa, Səma xanım. Hı? Çayınızı niyə içməmisiniz? Olmaz axı belə. Dünəndən də heç nə yeməmisiniz. Sevda, mənim iştahım yoxdur. Amma sən anam üçün nəsə apar, yesin. Həkim dünən dedi ki, nə istəsə yiyə bilər. Aparacam indi otağına. Ana, sən niyə düşdün aşağı? Yeməyinizi gətirəcəkdim otağımıza. Qızım, dünən bütün gün uzandım, bəsdir. Yaxşı. Yemək yeməyəcəm, narahat olma. Qorxuddum ha səni, qızım. Nə yalan deyim, çox qorxdum. Axırı vaxtlar özünə heç fikir vermirsən. Ana, atam üçün mən də çox darıxıram. Amma gedəni geri qaytarmaq olmaz, bilirsən. Bundan sonra mənə söz ver ki, özünə çox yaxşı baxacaqsan. Səma, yaxşıyam, qızım, yaxşıyam. Mənə söz verməlisən. Yaxşı, yaxşı, söz.
Sen niye işe gitmemsin? Deyirsən, sən belə vəziyyətdə qoyub işə gedim. Aa, əsəbləşir ama. Nə olub mənim vəziyyətimə? Dur, dur görüm, dur getişin gücün dalınca. Ana. Dur. Yaxşıyam, kızım. Yaxşıyam. Özü sevdə o mənə qulluq eləyir. İndi Arzunu yığacam, gəlsin. İki gündə ondan xəbərim yoxdur. Arzu xala. Başımız elə qarışıb ki, heç ona xəbər verməmişik. Mən indi yığaram, narahat olma. Yığaram. Sevda, telefonu gətir. Buyurun, Nərgiz xanım. Məni təbrik eləyirsən. Yox, bunlar Səma xanıma gəlib. Dünən gəlmişdi, imkan olmadı verim. Mənə? Kimləndir? Əhəmiyyətsiz biridir. Ana, mən işə gedirəm. Nəyə ehtiyacın olsa, özünü yaxşı hiss eləməsən, mənə xəbər verirsən. Eşitdin? Yaxşı, güzəl, yaxşı. Eşitirsən, Sevda? Başlayın. Bunları nə edeyim? Nə istəyirsən elə. Çox qalacaq burada. Nigar, həkim çıxa bilər deyənə qədər burada qalmalıyıq. Nə deyir həkim? Nə olub mənə? Səndə heç nə yoxdur. Amma hərdən həkimə qulaq asmaq lazımdır. Hərdən deyəndə ki, həmişə. Tufan hanım. Tufanı mən göndərdim. Getmək istəmirdi, güclə göndərdim. Dedim, bir şirkətə dəysin, əyin başını dəysin, sonra gələr. Səmanı da görsün, gəlsin. Nigar. Onsuz da heç kimi görmək istəmirəm. Filosof qardaşıma salamlar. Nədir? Nə baxırsan? Salam vermək üçün kitabda başqa şeylər yazılır, ha? Hı? Yox. Ha. Salam elə mənki salamdır. Amma kitablar yazır ki, salamı hər gün vermək lazımdır. Aylarla salam görməyən adama biraz qəribə gəlir axı. Bəsdir də filosofluq elədir. Dünən onsuz işlərim gətirməyib. Amma buna baxmayaraq görürsən, keyfim kökdür. Sən də çalışırsan mənim qanımı qaraldasan. 5 dəqiqə düz hazırlaşıb gedirəm. Sonra dalımca nə qədər istəyərsən danışarsın. Sən keyfin kök olsun. Başqaları nəyə lazımdır ki? Axşam zəng çatmırdı sənə. Zəng çatmırdı, deməli belə məsləhətdir. Nədir, bəlkə vacib bir sözün var idi mənə? Ailəm var ya sən? Pah! Nə olub var mənim ailəmə? Ölkənin ən zəngin ailələrindən biridir. Başqa heç olmur da bu ailədə. Robot yaşayır burada. Ola bilər. Yaxşı ki, sən zəng çatmırdı. Hərdən sən kimi qardaşım olmağını utanırım. Sənam. Mənlə bu tonda danışma ya. Eşitdən. Eləmə! Eləmə. Nə olar, belə eləmə. Mən sənin üçün darıxıram. Yaxşı, yaxşı olun. Biz onu sənin üçün darıxıram. Sənin... Kənan mənim
düştü. Mamanı hekime aparmıştım. Ne oldu? Ne dediler? Hı? Ağlama. Seni başa düşürüm kardeş. İstiyordum köməyim deysin sana ama. Mənim ki köməkdən keçib. Bir yanda səma, bir yanda nigar. Bilirsən, günahları ən böyük sənin özündədir. Və sən fikirləşmirdin ki. Nəyə fikirləşməliydim? Sən nə danışırsan? Heç nə danışma. Yalnız bir sual verim. Nigarın yanına gedəcəksən. Əgər gedəcəksənsə bəzi sənədlər var. İmzan lazımdır. Mən qol çəkərəm. Nigarın yanına da getmək lazımdır. Sən get, mən də gün orta gələcəm. Üç dənə axırın olacaq. Bu nedir? Aşağıdan götürdüm şəxsin sənin üçün gəlib. Zakir, nə var, nə yox? Sağ olun. Sərvər müəllim deyir ki, Zakir mənim ən etibar elədiyim adamlardan biridir. Mən də belə düşünürəm. Çalışıram, borcumdur. Elə o borcu yerinə yetirməkdən ötürü sən bir şey deməlisən bizə. Əlbəttə, buyurun. Bilirəm sən. Sərvər müəllimin şirkətinə məktub gəlib. Özdə bu evdən. Bilmirsən kim göndərib, hə? Mənim elə bir şeydən xəbərim yoxdur. Zakir, mənim sənlə burada danışmağa nə vaxtım var, nə də istəyim. De görüm. Sakit ol, paşa, sakit ol. Zakir ağıllı adamdır. O bilir ki, onun ailəsi var, uşağı var. Danışacaq, sonra da yaddan çıxaracaq. Bizə gedib Sərvər müəllimə deyəndə öyür ki, Zakir hər şeyi bilir. Etibar elədiyin adam bizdən sirr gizlədir. Sakit, sakit. Qoy rahat danışsın. Bəlkə ağzın suyunu çıxartdın, əbəsidir. Sizə allanmaq istəyirlər, ehtiyatda olun. Sizə allanmaq istəyirlər, ehtiyatda olun. Sizə allanmaq istəyirlər, ehtiyatda olun. Bizə allanmaq istəyirlər, ehtiyatda olun. Kim göndərilir bunu? Bax, bayaqdan verdiyin ən normal sual. Bəlkə kimsə bizlə oynayır, ya da sənlə. Sakitləşəndə məntiqlə danışa bilirsən. Mən dolamağını niyə qalır? Qulaq, səs-küy salmadan bütün qapılarda olan güvənlik kameralarının son üç günlük qeydlərinə baxmağa lazımdır. Güvənliyi rəisinlə də görüşərsən. Sonrasına baxarıq. Elə bu? Neynəməliyik ki? Əllərimizi qaldıraq ofisdən çıxaraq. Bəlkə polisə xəbər verir. Ya da düz deyirsən. Nə bilirik, nə məsələdir. Ayrı deliyə sonra baxarıq. Qulaq, sən bugün şirkətdən çıxma. Mən Nigardan sənin yerə özür istəyərəm.
Tarık korkursansa, aşağıda deyim iki nəfər güvənlik səni evə yola salsın. Çox sağ ol. Seni çok seviyorum. Çok. Server Bey, bu istediğiniz çok büyük bir para. Görün. Ve ben bu kadar kısa bir zamanda bunun üstesinden gelebileceğimize inanmıyorum. Ama bu para bana çok vacip. Lazımdı. Onsuz batarım. Anlamıyorsunuz galiba. Bu çok büyük bir para. Sen de benim ortağımsız. Ben batsam, siz de batasınız. Bunun ortaklığımızda bir ilgisi yok. Ben istediğim parayı sana verirsem, biz iflas ederiz. Ama bir yolu bulunabilir. Nece? Şirketteki hisselerinizin %51'ini bize devrederseniz bir şeyler düşünebiliriz. Nece? Siz de takdir edersiniz ki bu kadar kısa bir zamanda bu kadar büyük bir parayı dışarıdan bulmamız, bulsak bile bu parayı size vermemiz akıllıca bir hareket olmayacaktır. Şirket hisselerinizin %51'ini bize devretmeniz sizin garantimiz olacaktır. Ama efendim, hisselerin 51%'ini vermek şirketi vermek demektir size. Bunları bu kadar borca girmeden önce düşünecektiniz. Değil mi ortak? Zahmet olmasın.
Elimizdeki sənədləri nəzərə alsaq, vəziyyətimiz çox pisdir. Bu vəziyyətdən yeganə çıxış yolu tenderi qazanmalıdır, vəssalam. Tenderə çox az bir zaman qalıb. Biz sizə əsas rəqiblərimizin təklif eləyəcəyi rəqəmləri göstərmişik. Biz çox böyük bir riskə gedirik. Siz indi nə təklif edirsiniz? 2 gündən sonra tender iştirakçılarının qapalı bir iclası keçiriləcək. Bu iclasdan sonra çox şey müəyyən olunacaq. Bu iclas harda keçiriləcək? Tender elan edən şirkətdə. Mənim yerimə siz gedərsiniz iclasa. Bu mümkün deyil. Çünki orada yalnız şirkət rəhbərləri iştirak eləməlidir. Səma xanım, Tufan Holdinglə ortaqlıq bizim çıxış yolumuzdur. Tender olmasa belə. Yoxsa iflas edə bilərik. Atanızın neçə illər qazandığını bir saatin içində etirə bilərsiniz. Başqa da çıxış yolu yoxdur. Biraz rahat olun, zəhmət olmasa. Mən rahatam, sən işimi gör. Zəhmət olmasa, əlinizi açın, yumun. Biraz rahat olun ki, iğne damara düşə bilsin. Mən rahatam, iğne vursan. Necə tibb bacısından Allahın bir iynəsini vura bilmirsən? Gəl, sakit ol da qızım. Sakit ol ki, iynə yerinə düşsün. Sakitəm, çox sakitəm. Lazım deyil, sənin iynə də çıxmayıram. Çıxmayıram. Nigar, yaxşı da qızım. Çıxmayıram. Ana, ana, gedəl vurma mənə. Kızım. Anaya çək məndən. Nigar, kızım. Anaya çək dirə məndən. Nigar. Heç nə istəmirəm. Ana, can, bilirəm bacım gözəldir. Yəqin sənin kimi gözəldir, qızım. Mən əminəm, o məndən də gözəldir. Elə istəyirəm ki, onu görüm. Mən də istəyirəm, qızım. İnşallah onu tapanda o qədər öpəcəm onu, o qədər öpəcəm. Saçlarını tımarlayacağım. Belki bu illerin acısını biraz da olsa unutturabilsin. Ana onu tapanda onu benden de çok istiyorsan. Yaxşı. Ben incimerim ki. Ben onu da çok isteyeceğim. Seni de. Kardeşlerini de. Dördünüzü de çok isteyeceğim. Benim geçeyim bala. Nərgiz xanım, özünüzü niyə yoruşur? Sizi dincəlmək lazımdır axı. Mən yaxşı. Bir də sən həkim kəsirmə başımı. Kim idi gələn? Bir oğlan uşaq idi. Bunu verdi, dedi sizə çatacaq.
Nədir bu? Məktubdur deyəsən. Ha. Yaxşı, sən get. Sevda. Bəli, Nərgiz xanım. Gətirəni tanımadın? Yox. Nərgiz xanım, rənginiz ağarıb. Nə oldu sizə? Su verim. Yox, lazım deyil. Mənə bax. Bu məktubdan sən mənə xəbər tutmamalıdır. Eşidirsən? Yoxsa qovaram səni. Bir kəlmə də. Nərgiz xanım. Nərgiz xanım, orada nə yazılıb ki? Sənə nə var nə yazılıb? Sən nə vaxt da mənim işlərimə qarşı olmuşsan? Ged öz işinlə məşğul ol. Dediklərimi də unutma. İşin işləri yaxşı getmir. Biraz bundan qabaq zəng eləmişdi. İstanbuldan elə qışqırırdı ki, elə bil ətin kəsirlər. Qap başını kəssinlər. Biz niyə belə sakit oturmuşuq, başa düşmürəm. Paşa. Sənin beynimin yerinə əzəllərin danışır. Nə onu bilirsən, ha? Dedim, axı, işlər yaxşı getmir. Əlimizdə də tutarlı fakt yoxdur. Bu Sərvər Əniyevdir. Hər halda təhlükəli adamdır. Onunla biz qorxub yerimizdə oturaq da. Sakit ol. Biraz gözləməliyik. Sərvər müəllim bilmək istəyir ki, o məktubu bura kim gətirib? Bura gəlib çatan kimi biriniz onu soruşacaq. Deyəcəyik biz. Kim gətirib? Mən elə bilirəm ki, sıradan bir qapıçının taliyyəyi bizi narahat eləməlidir. O ki, qaldı Qəniyevlərin ailə dramına, bu birinci dəfə olan şey deyil. Biz özümüzü sığortalamalıyıq. Mənim üçün çox çətindir, Nikar. Hər şey birdən-birə baş verdi. Nəfəs almaq imkanım olmadı. Sənlə yaşadıqlarımız əvvəllər mənə nağıl kimi gəlirdi. Elə bir nağıl ki, mən onu xoşbəxtlik sanırdım. Amma indi anlayıram ki, bu nağılın sonu yoxmuş. Varsa da xoşbəxt son deyilmiş. Çünki mən... Mən indi anlayıram ki, səni sevməmişəm. Sən sevgiyə layiqsən. Biraz dəli sov, çılğın olsan da, uşaq kimi nadicilik etsən də, sən yaxşı qızsan. Sevməyə, sevilməyə layiqsən. Sən məni görəndən sonra anladım ki, mən illərdə onu gözləyirmişəm. Onsuz yaşaya bilmərəm. Bunu etiraf eləmək mənim üçün çox ağırdır, inan. Ən acısı odur ki, mən səni ata bilmərəm. Vicdanım buna yol verməz. Nə qədər çətin olsa da, mən sənin yanında olacağım.
sonuna kadar. Yolda kalanın birine kömeği diyebilirsiniz. Haltur elemrem. Birden yolda kalanın kömeğe ihtiyacı oldu. Onunla bir şey fikirleşmeye olar. Buyurun. Teşekkür ederim. Kenan, danışın göre benim maşlımın yanında ne inirdiniz? Hiç özüm de bilmirəm. Ayaklarım özü getirdi sizin yavuzu. Maraqlıdır. Niye? Bu oyun uşağılığım düştü yadıma. Hiç gözlemediğim anda... Özümü bir neçə il bundan əvvəlki 15 yaşında Kenan kimi hiss elədim. Və bunu sizinlə bölüşmək istədim. Mənimlə? Niyə məhz mən? Kenan, siz məni cəmi 2 dəfə görmüşsünüz. Mənim sizdən başqa yaxın adamım yoxdur. Yox. Siz zarafat edirsiniz. Yox. Mən həyatımda bugünkü kimi səmimi olmamışam. Səma. Mən sizə vurulmuşam. Eləşin Arzu xanım. Nərgiz xanım da indi gəlir. Sağ ol. Səma yoxdur. Yox, hələ gəlməyib. Yaxşı. Nərgiz xanım, Arzu xanım sizi gözləyir. Xoş gəlmisən. Nə olub bacı? Telefonlara da cavab vermirsən. Baxışdan. Başım möhkəm qarışıqdır. Elə indi də tələsirəm. Mənim sizdən vacib söhbətim var. Bizsən? Hə, sənlə, bir də Səma ilə. Arzu, nə olub? Səni heç vaxt belə həyəcanlı görməmişəm. Bir sakit ol. Səma da gəldi. Gəl, qızım. Arzu xala, xoş gəlmişsən. Sağ ol, qızım. Anam da başlamışdı dalınca danışmağa. Tamam, buyurun. Nəqərə nəsə olur? Yox, heç nə olmayıb, yatır palatada. Şofuna qabaq da yatırdı ki. Arzu xanımla danışdım, dedi yatır. Hə. Sakitləşdirici vurublar. Mən gələndə qışqırırdı, palatanı dağıdırdı. Niye? Yəqin öyrənmək istəyirdi, nə baş verir? Nigarı bilmirsən, bir yerdə oturan deyil. Bayaqlarda yazıq tip bacısını azıladı, qovdu. Bunun axırı yaxşı olmayacaq, belə getsə. Səhər məktub, indi bu. Yaxşı, dar, sakitləş, başlama. Sən nigarın yanında qalarsan, mən getməliyəm. Arzu xanım da bayaq arası getdi, dedi, gələcəm. Amma elə gəlib çıxmayayım. Bu nigar oynandı, görsün ki, tək deyil, yanında adam var. Sonra? Sonra mən gəlib çıxaram da, bəlkə elə Arzu xanım da gələr o vaxtda. Yox, get, şimdi.
Sərdən ağzını bıçağa açmır. Səma da gəldi. De görə nə deyirsən. Qorxutma bizi. Arzu xala nə ola baxa? Mən bunu heç vaxt sizə deməyəcəydim. Həmişə ürəyimdə qalacaqdı bu sir. Amma indi məcburam. Nərgiz. Biz səndən bacı olmuşuq. Amma bütün bu illər ərzində bu sirri səndən gizlətmək hər gün saçımın bir telini ağardıb. İtin zülmünü çəkmişəm. Amma indi... Arzu. Sözümü kəsmə. Qulaq as. Nərgiz. Mənim bir qızım var. Səmadan 2 yaş böyük. Sənin qızın var. Səmadan 2 yaş böyük qızın var. Üstə sən bunu məndən, ən yaxın rəfiqəndən, bacılığından 25 ildir gizlədirsən. Can bacı. Amma illər boyu hamıdan gizlətdiyim qızım İndi ölümcül xəstədir. Arzu. Səma. Qızım. Sən onu tanıyırsan. Mən? Sən. Onun adı Nigardır. Tufanın nişanlısı. Amma əsas məsələ bu deyil. Nigar. Nigar Səmanın bacısıdır.